Dünəndən başlanan leysan yağışlar paytaxt küçələrində maşınların və piyadaların hərəkətinə maneə törədib. Bəzi küçələrdə yağış sularının axması üçün nəzərdə tutulan kanalizasiya boruları xarab olub. Beləliklə, payızın başlaması ilə Bakı Venesiyanı xatırladı. Paytaxt küçələrindən görüntüləri təqdim edirik. Binəqədi Biləcəri 4 yol. Dəhşətli su basıb, keçmək mümkündür. Avtobus saxlamağa yer tapa bilmir. Thank you.